Yəni Şəbnəm Tozlunun istəyi yoxdur. İstəyi yoxdur deyəndə ki, daha Şəbnəmlə bir 4 dənə duet oxumuşuq. Yeri gələndə mən rahatçılıqla deyə bilərəm ki, son zamanlarda oxuduğu duet ortaqlarında elə ən çox məni ilə onun dueti uğurlu olub. Ona görə ən çox da məni ilə tədbirlərdə olub. İndi mən bunu açıq-aşkar deyə bilərəm. Amma bilirsən də burada gəldi Şəbnəm Tozlu və dedi, bala əli mənə duet təklif elədi. Biraz dedim işlərim var falan, amma indi çox peşmanam. Kaş ki oxuyaydım və daha böyük partlaş olardı. Amma sonra söhbət oldu ki, həmən duet deyilmiş. Söhbət indi Baləlinin cavabından getirdim. Yox, indi onlar özləri öz məsələlərdir, mən ona qarışmıram. Yəni, yenə də deyirəm, mənim üçün fərq yoxdur, hamısının yolu da açıq olsun, hamısının uğurları da bol olsun. Yəni, belə Şəbnəmlə yenə də tədbir məclisi dəvət eləyəndə, yenə də gedib duetlərimizi oxuyuruq. Amma yəni, bir biraz incimisən. İncimisən deyəndə ki, bir sən necədir, mən konkret adamam, laqeydliyi xoşlamıram. Sənə qarşı... Hə, mən onu laqeydliyi kimi qəbul edirəm. Mən mahnını atmışam, söz atıram, səs atıram, onu qəbul eləyir. Yəni, dəyərləndirmək. Deyir oxuyaq. Deyir oxuyaq deyəndə ki, bu dəqiqə də Şəbnəmdən soruşsun. O Şəbnəm mənim haqqımda inanmıram ki, nəsə pis. İstəyir sənətimlə... Amma yüngül elə bir sən pis danışırsan. Mən pis danışıram, yox. Mən sadəcə olaraq olduğum danışıram. Adam uman yerdən... Bir sərt danışırsan. Bəli, adam... Mahnını göndərdin, cavab vermədi. Adam uman yerdən biraz, yəni, xoşa gəlməyən bir şeylər olur da. Yəni, mən konkret dinəm. Mən yola vermə, konkret dinəm ki, bir sən... Yəni, Şəbnəm Tozlu səni yola verdi. Yəni, demirəm, imanı yola verdi belə. Sadəcə olaraq mən ümumilikdə bu sözü deyirəm. Məni yola vermə, fərq yoxdur, kim olur olsun. Ya hə, ya yox. Ya alınır, ya alınmır. Burada, yəni, dağlası bir şey, dünya dağlası bir şey yoxdur. Yəni də deyirəm, əslində, sadəcə mövzu açıldı dedim mən. Yəni, elə şeylə, nə bilim, belə deyək də, nə bir qalma-qala çevirim mövzunu. Yenə də sənət yoldaşımdır, dostumdur, xətirin çox istəyirəm. Yaxşı, bundan sonra özü desə ki, gəl oxuyaq. Bundan sonra özü desə, gəl oxuyaq. Özü desə, gəl oxuyaq. Yəni, mən elə fikirləşirəm ki, artıq məndə tələblər başqa cür olacaq. Nə mənada başqa cür olacaq? Pul istəyəcəyəm. Yox, pul istəməyəcəm. Niyə pul istəyirəm ki? Mahnını, yəni, mən göndərəcəm uzağı, sözü musiqini. Mən deyəcəm ki, sən ged hər şeyi hazırla, mənə vaxtım olanda mən gəlib oxuyaram. Yəni, belə ola bilər də, başqa nə ola bilər ki? Ümumiyyətlə, reallıqda da belə deyək. Mən, məsəl üçün, gör vaxtım yoxdursa, mən, məsəl üçün, biz onsuz da oynan iş görəndə, mən bilirəm, onun da işi çox olur, mənim də işim çox olur. Axırı tarazlayıb bir vaxta salırdıq, ya məhərrəmli ayında, ya Ramazan ayında ki, hər ikimizin də boş ola biləcək bir vaxtımız olsun ki, uyğun olsun, gedək studiyada mahnını oxuyaq. Belənsinə, yoxsa mən işimi, gücümü tulluyum, qaçım ki, gəlir mahnı oxuyacaq. Bu anda istəyirəm ki, biz Tərlanı deməmişdik, Şəbnəm Tovuzdunu dəvət edək görə Şəbnəm, deyəndə qapı da açıldı, Şəbnəm Tovuzdun üzünə baxıb Tərlanın o xanını bu sözləri deyəcək mi? Niyə demir? Sən Tərlan ki, Tərlan sən yaxşı da. Bəlkə aparıcıların içində Tərlanı sən qədər... Ən çox mən tanıyıram. Bəli, bəlkə də ən çox mənə tanıyan bizim o birisi aparıcı dostlarımız məndən inciməzlər. Və bu tanımaq da demirsən, mən yaxşı sən. Mənim xarakterimi bəlkə də ən gözəl sən bilirsən. Çünki həmişə də özün deyirsən ki, səndən istədiyimi ala bilirəm. Düz.